Az çək. Öldürəcək bir gün bu siqaret səni. Cavid, götür bu pulu, get siqaret al. Ay kişi, vallah da, billah da mən götürməmişəm. Mən özüm də məhtəl qalmışam bu hadisədən. Hanı Cavid? Cavid! Cavid! Hə, ata! Al bunu, get siqaret al. Həmşəkindən olsun, ha! Ata, siqaret! Ver bura! Hanı bu? Hanı bu? Ayşen! Nə olub, nəyə qışqırırsan? Bu nədir belə, nə günə qoymuşsan buranı? Sigaret! Yenə yoxa çıxdı! Yaxşı. Yaxşı, görərik. İndi gəl götür. Bax.